Evi sahibsiz görən oğru mənzildəki baba yadigarı samavara da təmas alıb. Qazaxda oğurluq hadisəsi baş verib. Hadisə Qazax şəhəri Mehdi Hüseyin küçəsi ev 12 ünvanında Nigar İsmiyevaya məxsus fərdi evdə qeydə alınıb. Qalan Yusun yerli bürosu xəbər verir ki, ev sahibi deyir ki, 6 ay ərzində evini 2 dəfə oğurlayıblar. Evdən ümumilikdə müxtəlif məişət avadanlıqları və dəyəri 300 manat olan antik samavar oğurlanıb. Ev sahibi samavarın isə ona babasından yadigar olduğunu deyir. Hadisə zamanı ev sahibi Bakı şəhərində olub. O, xəstəxanalardan birində əməliyyat olunub. Evinə qaydanda isə gözlərinə inanmayıb. Belə ki, oğru və ya oğrular hətta evin zirzəmisindən qadının qış azüqəsi kimi hazırladığı konservləşdirilmiş qidaları da aparmağı unutmayıblar. Qazax rayon polis şöbəsindən isə bildirilib ki, sözü gedən ünvanda baş verən oğurluq hadisəsi ilə bağlı araşdırma aparılır. İsmi Yəmanigar yolçu qızı. Çox belə dəhşət oldu. Elə əməliyyatım da yadımdan çıxdı. Allah haqqı, həqiqətən təzqim qalxdı. Bir daha ki, Allahım, mənim illərdir mənim evim, mən belə olmamışdı. Palçıq, dağınıq, hər şeylərim var. Bəlkə burada bir 10-15 adam yermiş kimi. Palçıq. İkinci dəfə bir də evimə düşdülər. Yəni, mən bu evdə tək yaşayıram. Oğlum dedim də, Türkiyədə də işləyir. Fəhlədir. Bax, bu evə düşüb bütün, yenə armatur deyim, dəmir deyim, tok savamarı deyim, əşyaların hamısını, ev əşyalarım. Ən bahalı məndən ötürü köhnədən dədə-baba samavar var, köz samavarı var idi, aparıb. Ət maşın aparıb, ki divid aparıb, sok çəkən aparıb, ev əşyaları, yorğan, döşək, kilim, ağlına nə gəlib, baş... Bunların içində mənə aid olan nə var, gözə görünən nə var, götürüb aparıb. Elə də padval bütün gümüşə döndərib. Mən gəlmişəm, görmüşəm ki, bax, evim o qapı açıqdır. Bəli. Mən evimdə tək yaşayıram, bir oğlum var Türkiyədədir. Gəldim ki, evim palçıq, oğurlanıb evim əşyalar. Oradan samavar gedib, köz samavarı. Dəhşət, balon, banka, bax, padvalda bir dənə şey qalmayıb ki, qalmayıb. Oradan köz samavarı dədə baba samavarını aparıb, yerini də bu belə səliqəli şəkildə düzüb qoşub ki, necə xalı gələndə əziyyət çəkməsək. Bunun içindən balon, banka, boşqaflar, əlinə nə keçib, biz onun zoruna mən alıb düzəlib qoymuşam. Hər bir şeyimizi, elimizdə olan, daha belə ağla gələn, gəlməyən düzüb qoşub aparıb. Mən əməliyyatdan gəldim, aprelin 13 günü, gəldim ki, Allahım, evimin qapım taybataydı. Evim nə gündədir? Darmadağınıq. Bu nədir? Bütün qonşular səsimə bəri çağırdım hamısını ki, bu nə olan şeydir? Və baxdıq ki, bax belə hər şeyim dağılıb aparıblar.